Salam dostlar, üzürlük sayıram çox bu cür bir vəziyyətdə bir video çəkdiyim üçün. Burada dəsmaldan başqa, məndən başqa nəsə görürsünüz, yox. Beynimə gələn anında deyirlər, o proqnozunu ver. Allaha and olsun, birdən-birə beynimə bir musiqiya qulaq asıram, rastla bilər şey, yəni rahat. Beynimə bir, belə bir xəbər gəldi. Büyük bir əməliyyat olacaq Azərbaycanda. Büyük bir əməliyyat. Ya bir nazir, ya nəsə büyük bir, çox büyük bir səviyyədə bir məmur və bəlkə köməkçiləri də həbs olunacaq bu yaxın zamanda. Çox büyük bir əməliyyat. Səs-küy salan. Məncə də sosial nazirliyində və ya ona oxşayan bir nazirliyi ehtiyatlı olsun. Düzdür. Ölkə gündəmində olan durumuna görə bəzilər deyər ki, ona görə deyirlər nadim bunu. Yox, həmişə olub bu. Son 10-15 il, neçə illərdir sosial nazirliyində, başqa yerlərdə çox olub belə bir proseslər. Mənim yüksək səviyyədəki olan bir məmurlardan kimdənsə əlaqəm də yoxdur, durub informasiya alım. Allah haqqı belə oturmuşdum, çox yorğun idim. Ot vurdum, ot. Qəbristanı təmizlədik, ot vurduq, qəbristanı təmizlədik. Yorğun idim, gəldim, biraz bizdə qusardayam, paranoyda oturdum. İstirahat edərkən o beyin ki, tam yatanda informasiya istəyir də insanlarda. Bizdən birə bir informasiya gəldi ki, büyük bir, yəqin ki, bu ya MTN, ya korrupsiya, büyük bir nazirliyində büyük əməliyyat və büyük bir tutulmalar, büyük bir əməliyyat, belə bir şey hiss etdim. Allah təbii ki, qorusun hər kəsin ailəsini. Amma xalqımızın yəqin ki, dəyərləri sərvətlərinə yiyən, sahibi duran bu kimi məmurlar, cənab prezident tərəfindən bu yaxınlarda və cənab bəzi təhlükəsizlik nazirlərinin tərəfindən öz layiqli cəzasını alacağı bir tədbir görən, bir büyük səs-küy salacaq bir tədbir hiss edirəm bu yaxın günlərdə, yaxın həftələrdə. Bilmirəm, baxaq görə düzmü çıxacaq. Hələlik. Götürəm dostlar.